13 dekabr 2023-cü il. Yolumuz Azərbaycan-Ermənistan dövlət sərhədindədir. Daha dəqiq, Qazax və İcivan rayonları arasında neytral zonaya. Səfərimizin səbəbi var. 30 ildən sonra ilk dəfə olaraq tarixi ana şahidliyə edəcəyik. Məsafə azaldıqca həyəcanlardır. Qazağın Balacəfərli kəndindəyik. Neytral zonaya keçid üçün nəqliyyat vasitəmizi dəyişirik. Qardaşlar, kesin, xahiş edirəm, kesin, vaxt yox. Təyinat nöqtəsindəyik. Azərbaycan tərəfi dəfələrlə bəyan edib ki, Ermənistanla Azərbaycan arasında danışıqlar vasitəçi dövlətlər olmadan, yəni iki dövlət arasında birbaşa dialoqlar vasitəsilə həyata keçirilməlidir. Əgər belə olarsa, o zaman nəticələr də öz müsbət həllini verə bilər. 7 dekabrda Azərbaycan Prezident Administrasiyası, eləcə də Ermənistanın Başnaziri Aparatı razılığı əsasında əsirlərin dəyişdirilməsi bu xüsusda ən mühüm atılan addımlardan biri kimi dəyərləndirir. Azərbaycan-Ermənistan dövlət sərhəddində Qazax rayonu və İcevan rayonu arasında neytral ərazidəyik. Məndən arxada Azərbaycan sərhədçiləri, onların qarşısında isə Ermənistan hərbiçiləri var və bu ərazidə həm Ermənistanın, həm də Azərbaycanın əsirlərinin dəyişdirilməsi prosesi başlayacaq. Hər iki tərəf əsirlərin dəyişdirilməsi üçün təyin edilən məntəqəyə daxil olur. Bu həm də hər iki ölkənin qarşılıqlı xoşniyyətini ortaya qoyur. Hazırda əsirlərin dəyişdirilməsi prosesinə start verilir. Belə ki, Qazax və İcevan rayonu arasında yerləşən bu neytral zonada məndən arxada gördüyünüz kimi ermənilərin əsir götürdüyü iki azərbaycanlı hərbiçi gətirildi və bir neçə dəqiqədən sonra onların 32 erməni ilə dəyişdirilməsi reallaşacaq. Vaxt tamamdır. Əsirlərin mübadiləsinə başlanılır. İlk olaraq Hüseyin Axundov və Akşim Bəbrov Azərbaycan tərəfinə təhvil verilir. Vətənə xoş gəldiniz. Necəsiniz? Yaxşısınız. Hər şey yaxşı. Şox, Allah. Vətənimiz sağ olsun. Azərbaycan sağ olsun. Səhhətiniz qaydasındadır? Hər şey yaxşı. Necə davranırlar orada sizə? Hər şey yaxşıdır, nəcə davrana bilərlər ki, başqa iş nəyə bilməzlər. Biz Azərbaycan oğluyuq. Bizim üçün hər yerin yaxşıdır. Necəsiniz? Yaxşı, yaxşı. Necəsiniz? Hər şey qaydasındadır. Növbəti mərhələdə erməni əsirlərin qarşı tərəfə təhvil verilməsi idi. Azərbaycanın əsir saxladığı erməni hərbiçilərə qarşı humanist davranışı bütün beynəlxalq konvensiyalara uyğun həyata keçirilib. Baş verən bu prosesdən erməni əsirlər kimi onları təhvil almağa gələn zabitləri də məmnun görünürdülər. Ümumilikdə üçüncü tərəflər olmadan görünür ki, dialoq vasitəsilə daha tez nəticə əldə eləmək olur. Məsələ, Qazax rayonunda əsirlərin təhvil verilməsi də bu qarşılıqlı razılıq əsasında reallaşdı. Bir daha öz təsdiqini tapdı ki, məhz vasitəçi olmadan da hər iki tərəf öz dialoq vasitəsilə bu prosesləri həyata keçirə bilir. Əsirlərin dəyişdirilməsi həm də onu deməyə əsas verir ki, iki ölkə arasında buzlar əriyir. Qarşılıqlı etimat yaranır. Tərəflər xoş niyyətlərini göstərir. Baş verənlər isə Azərbaycanın qətiyyətli və haqlı mövqeyini ortaya qoyur. Kamil Eldaroğlu, Xalid Əliyev, Həftə.